Xalq Təsərrüfatı Nailiyyətləri Sərgisinin Azərbaycan pavilyonunda neft və qaz sənayesi işçilərinin peşə bayramı ilə əlaqədar olaraq dövlət neft şirkətinin törəmə müəssisəsi olan Soka Rus şirkəti və Geologiya Neft və Qaz Muzeyi tərəfindən birgə təşkil olunan Hacı Zeynalabdin Tağıyev, Sənayeçi və Mesanat, Şəxsiyyətin Rusiya və Azərbaycan tarixindəki rolu adlı sərginin açılışı olub. Sərgidə Hacı Zeynalabdin Tağıyevin həyat yolunu və fəaliyyətini əks etdirən fotoşəkillər nümayiş olunur. Sərginin qonaqları görkəmli sənayeçi və xeyriyyəçinin tərcüməyi halı, həmçinin Azərbaycanın neft sənayesinin tarixi ilə daha yaxından tanış olmaq imkanı əldə edəcəklər.